Ermənistan tərəfinin törətdiyi təxribat nəticəsində ötən gün şəhidlik zirvəsinə ucalan Gizir Zalov Vidadi son mənzilə yola salındı. Əvvəlcə şəhidin cənazəsi Saray qəsəbəsində yerləşən evinə gətirildi. Burada böyük bir izdiham yaşanırdı. Xalq öz şəhidini son mənzilə yola salmaq üçün bura toplaşmışdı. Daha sonra şəhid Zalov Vidadinin cənazəsi evindən Saray qəbirstanlığına yola salındı. Dəfn mərasimində şəhidin ailə üzvləri, Müdafiə Nazirliyinin və Abşeron rayon icra hakimiyyətinin nümayəndələri, şəhidin yaxınları və həmkarları iştirak etdilər. Daha sonra dövlət himni səsləndirildi. Yayılım atəş açıldı. Gizir Zalov Vidadi torpağa tapşırıldı. Şəhidin atası Nizami Zalov bildirdi ki, yeganə övladın Vidadi vətənə çox bağlıydı. Könüllü şəkildə ordu sıralarına qoşulmuşdu. O qədər vətənini sevən, torpağını, millətini sevən bir oğluydu ki, mən ata kimi demirəm, ha, olanı deyirəm, yəni başqa söhbət yoxdur. Hökumətimizə, prezidentimizə sadiq birisiydi. Yaxşı işi, ali təhsili qoyub, könüllü olaraq getdi xüsusi təyinatlara. Özü ha, heç mənim xəbərim olmadı, inanın. Bir də o vaxt bildim ki, bu işdən çıxıb gedib xüsusi təyinatlara. 10 ildir hərbiçidir, 44 günlük müharibədə qəhrəmancasına vuruşubdur. Şəhidin əmisi Məhəmməd Zalov bildirdi ki, Vidadi 44 günlük vətən müharibəsində iştirak edəndə də onun şəhid olduğunu demişlər. Xidmət elədiyi yoldaşlarından biri mənə zəng vurdu ki, bəs Vidadi Zalov şəhid olmuşdu. Mən hətta biraz həqiqətən də həyəcanlandım təbii ki, amma bunu 3 gün gizlətdim, heç kimə demədim. Dedim, birdən ola bilər ki, mən də bir zabit kimi bilirəm belə şeyləri. Səhvlik olur və səhv kimsə kimi köynəyini giyinir və onun kit elini belə deyək, nömrələrlə filanla səhvlik ola bilər. Həqiqətən də səhvlik oldu. Sumqayıt şəhidlərinin içində bunun adı getmişdi və özü mən açıb ağartmadan, özü anasına zəng eləmişdi ki, yəni narahat olmayım, mənim adım Sumqayıt şəhidlərinin içində çıxıb, amma hal-hazırda mən səninlə danışıram, sənin oğlun kimi. Qeyd edək ki, aprelin 11-i saat 16:20 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görus rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəüz mövqeylərini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Ermənistan tərəfinin təxribatının qarşısını alarkən Azərbaycan ordusunun hərbi qulluqçuları Zalov Vidad Nizami oğlu, Həsənov Elşad Qabil oğlu və Tağıyev Səbuhi Gündüz oğlu şəhid olublar.